Diferensiyallaştırılmış tədrisdə inkişaf etdirəcək qiymətləndirmədən istifadə. Diferensiyallaştırılmış tədrisdə bir neçə xüsusiyyətə malik olan effektiv təlim fəaliyyətləri mövcuddur. Onlardan istifadə dərsin planlaşdırılması və diferensiyallaşdırılmasını asanlaşdırır. Şagirdə yeni anlayışları mənimsəməyə və anlamağa kömək edir. İnkişaf etdirəcək qiymətləndirilmə üçün lazım olan materialı verir. Bəli, inkişaf etdirəcək qiymətləndirmə dərsdən ayrı olan detal deyil, dəyirəvi bir prosesdir. Siz inkişaf etdirici qiymətləndirilmənin nəticələrinə əsasən differensiyanı planlaşdırırsınız və differensiyalaşdırılmış fəaliyyətlərə uyğun olaraq inkişaf etdirici qiymətləndirməni yerinə yetirirsiniz. Effektiv təlim fəaliyyətləri praktik həyata yaxşı cavab verir. O, öz forma və məzmununa görə şagird üçün cəlb edici və yadda qalan olur. Yaşını və digər xüsusiyyətlərini nəzərə alır. Fəaliyyət nə qədər çevik olsa, müəllimin şərh və müşahidə imkanları bir o qədər də çox olur. Onlardan bir neçəsini nəzərdən keçirək. Oxşarlıqların və fərqlərin tapılması. Məsələn, bir dərsdə iki oxşar mətni müzakirə edin və şagirdlərdən əsas qəhrəmanlar arasına oxşar və fərqli cəhətlər tapmağı xahiş edin. Daha sadə versiyada hər iki mətnin illüstrasiyalarını müqayisə etdirə bilərsiniz. Aralıq versiyada qəhrəmanların vizual təsvirini və ya hər iki mətnin əsas mesajını çıxarın və şagirdlərdən bir oxşarlıq və bir fərq yazmağı xahiş edin. Çətin versiyada şagirdlər mətnləri hansı şəkildə müqayisə edəcəklərini özləri qərar verirlər. Bu cür fəaliyyətlər şagirdlərdə analitik bacarıqları, bütövü hissələrə bölmək bacarığını və ayrı-ayrı hissələri anlamaq bacarığını inkişaf etdirməyə edir. Siz hətta vacib və ikinci dərəcəlini ayırt edərək tənqidi təfəkkürün inkişafı istiqamətinə əks əlaqə yarada biləcəksiniz. Ümumiləşdirmə və qeydlərin aparılması. Sinifdə konkret mövzu üzrə müzakirə apardınızmı? Şagirdlərinizdən bu müzakirədən öyrəndiklərini bir neçə cümlə ilə ümumiləşdirmələrini xahiş edin. Fəaliyyətin özü ona görə differensiyalaşdırılmış sayılır ki, bütün səviyyələrdə olan şagirdlər ev tapşırığını bacarıqlar səviyyəsinə yerinə yetirəcəklər. Digər tərəfdən tapşırıqların yazıları sizə məlumat verəcək ki, onların hər biri məlumatı necə qəbul edib, hansı kontekstdə hansı detala diqqət yetirir, ayrı-ayrı mövzuları necə sintez edə bilirlər, nəyi səhv başa düşüblər ki, növbədi dərsdə düzəltmək imkanınız olsun. Ehtiyac yaranarsa, xüsusi təhsilə ehtiyacı olan şagirdə də eyni tapşırığı verin, lakin daha strukturlaşdırılmış bir təlimatla. Məsələn, ümumiləşdirici sualları özünüz verin və onlar yalnız cavab desinlər. Əks halda lazımsız çərçivələrdən çəkinin. Vizual modellərin yaradılması və istifadəsi. Bəzi şagirdlər vurma və bölmə əməlləri arasında əlaqə yaratmaqda çətinlik çəkirlər. Göydən yağan yağışla yer üzündəki okeanlar arasında əlaqəni başa düşməkdə çətinlik çəkirlərmi? Bu halda əyani modellər yaratmalı və istifadə olunmalıdır. Şagirdlər əyləncəli eksperimentlərdə bacardıqları əsasında iştirak edəcəklər. Bəziləri sadə əlaqələr quracaq, bəziləri isə mücərrəd proseslər üzrə ümumiləşdirəcək. Nəticədə siz onların reaksiyalarını müşahidə edə, suallar verə, prosesin dərinliyini və sürətini təhlil edə, növbəti fəaliyyətinizi buna uyğun planlaşdıra biləcəksiniz. Fərziyyələrin qurulması və yoxlanılması. Dərsə tədqiqat sualı ilə başlayın. Fərqli məxrəcləri olan kəsirləri topladıqda nə baş verir? Bir almanı ikiyə, digərini dördə kəsib hər bir hissəni götürsək, neçə almamız olar? Bir qrup şagirdə nəzəri bilikləri nümayiş etdirmə imkanı verin. İkinci qrupa bu biliyə eksperiment forması vermək üçün müzakirə etməyi tapşırın. Üçüncü qrup isə eksperimenti özləri həyata keçirsinlər. Dördüncü qrup eksperiment nəticələrini təsvir etsin. Bu yolla bir tərəfdən bütün şagirdlər öz bacarıqlarına uyğun olaraq biliklərini ifadə edir, eyni zamanda gələcəkdə nəzəriyyənin öyrənilməsi prosesində necə düşünmək, yüksək idraki bacarıqlar necə inkişaf etdirilməsi vərdişlərini inkişaf etdirirlər. Bununla belə, onların hamısı fraksiya manipulyasiyalarının praktikada faydalı olduğu barədə praktiki məlumat alacaqlar. Göstərişlərdən, suallardan və qrafik sxemlərdən istifadə. Yeni mövzu və ya anlayışı təqdim edərkən, şagirdlərə quru məlumat vermək və onların verilən izahı təkrarlaması kifayət deyil. Tədris prosesi həm də təfəkkürün inkişafına xidmət etməlidir. Bu, müəllim scaffolding üsulunu tətbiq edərkən baş verir. Bu, yeni konsepsiyanın mənimsəlməsi prosesində şagirdi düşünməyə məcbur etdiyiniz bir üsuldur. Biz yalnız hazır sxemləri deyil, həm də cavablandırmaq və mənimsəmə prosesinə növbəti addımı atmağa kömək edən köməkçi sual
sualları təqdim edirik. Məsələn, suyun dövranını izah edərkən soruşuruq ki, qaynadılmış çaydandan çıxan buxarı görübsünüzmü? Birlikdə böyük miqdarda buxar təsəvvür etsinlər. Onların təsəvvür etdikləri buluda bənzəyirmi? Beləliklə, bulud nədən yarana bilər və s. Prosesdə biz görəcəyik ki, bəzi şagirdlər sizi yalnız ilk bir neçə sualla izləyəcək. Bəziləri ümumiləşdirilmiş suallara cavab verə biləcək. Bəziləri isə sualların mahiyyətini özləri dərk edib müstəqil nəticə çıxaracaqlar. Beləliklə, biz onların solo taksonomiyaya görə asanlıqla qiymətləndirə və inkişaf etdirmələri üçün lazım olan resursları təmin edə bilərik. Problemlərin müəyyənləşdirilməsi. Məsələn, kəsirləri öyrənərkən mücərrəd təsvirə keçməzdən əvvəl şagirdə bir xaçapurini 4 uşağa bərabər bölməyi təklif edin. Sonra 4 xaçapurini 4 uşağa, sonra isə 5 xaçapurini 4 uşağa bölsünlər. Onlara o zaman nə baş verdiyini, nə etməli olduqlarını müzakirə etmə şansı verin. Bu rəqəmi necə adlandırırıq? Hər uşağın neçə xaçapurisi var? Bu yolla şagirdlər öz gündəlik mühitlərində riyaziyyata olan ehtiyacı görəcək, problemi müəyyən etməyi öyrənəcək və eyni zamanda nəzəri biliklərə suala cavab vermək motivasiyasını artıracaqlar. Siz isə düşüncə prosesində hansı şagirdin sizi dərindən izləyəcəyini görə biləcəksiniz. Diskussiya, debatlar. Debatlar mövzunu başa düşmək üçün çox faydalıdır. Məsələn, tısbağa və əqrəb olduqca mürəkkəb bir nağıldır. Burada personajları müxtəlif rakuslardan nəzərdən keçirə bilərik. Şagirdləri tısbağa və əqrəb tərəfdarlarına bölün. Onlara müvafiq qəhrəmanın dəstəkləməsi üçün argumentlər gətirməyi tapşırın. Bəzi şagirdlər öz argumentləri ilə çıxış edəcəklər. Onlardan bəziləri üçün isə köməkçi suallar verə bilərsiniz. Onların nağılı hansı həyat nümunələri ilə əlaqələndirməyə təşviq edin. Ehtiyaclarına görə belə dərin dərk etməyə hazır olmayan şagirdləri nəzərə alın və onlara faktiki sualları verməyi tapşırın. Rol oyunları. Dostluq anlayışından danışarkən şagirdlərin mövzunun müxtəlif aspektlərlə əhatə olunması vacibdir. Hər hansı bir uşaq pyesin qurun və şagirdlərə yaxşı dostu, pis dostu canlandırmaq imkanı verin. Oxşarlıqları və fərqləri, hər bir vəziyyətdə hansı hissləri hiss etdiklərini təsvir etsinlər. Belə olan halda siz güclü tərəfləri oxu olmayan şagirdlərə qavramaq imkanı verə biləcəksiniz həmçinin. Onlar rol oyunlarını canlandırmağa və izləməyə daha çox həvəsli olacaqlar. Müsahibə, sorğum. Şagirdlərə rəqəmlər üzərində işləmək niyə vacib olduğunu və riyazi əməlləri bilməklə nə qədər məlumat əldə edə biləcəyimizi öyrətdikdə onların bəzən bunu inanmaması çətin olur. Ekskursiya planlaşdırarkən hər birinə fərqli bir anket verin və dostlarına nəyə üstünlük verdiklərini soruşmalarını xahiş edin. Getmək üçün yerlərdən birini seçsinlər. Hansı gün getməyə üstünlük verəcəklərini, hansı meyvəni yeməyə üstünlük verəcəklərini seçsinlər və s. Hər bir varianta müsbət işarəsi qoysunlar və sonda hansı variantın neçə müsbət topladığını hesablasınlar. Siz müsahibələrdən təkcə rəqəmlər toplamaq üçün deyil, həm də qrafikləri öyrənmək, müxtəlif mülki və ya ədəbi mövzular anlamaq və s. üçün istifadə edə bilərsiniz. Müxtəlif növdə vətəndaş təşəbbüsləri. Məktəbin həyatının səliqə səhmana salınması, ağacların əkilməsi, sosial cəhətdən həssas ailələrin uşaqları üçün paltar və oyuncaqların toplanması. Bu cür fəaliyyətlərə hər cür qabiliyyət və ehtiyacı olan şagirdləri cəlb etmək mümkündür. Onları milli kurikulumda müxtəlif mövzularla əlaqələndirmək asandır və həmrəlik təcrübələrini həyata keçirmək üçün faydalıdır. Təbii ki, fəaliyyətlər bununla bitmir. Biz sizə yalnız sizi düşünməyə və bir çox maraqlı fəaliyyətləri həyata keçirməyə həvəsləndirəcək ideyalar təqdim edirik və əmin olun ki, tezliklə differensiallaşdırılmış tədrisin nəticələrini və faydalarını tezliklə özünüz də hiss edəcəksiniz.